Deyirlər ki, yatmamış Vaqiyə surəsi oxuyun hər gün. Niyə? Vaqiyə surəsi sizi aparır qiyamət, seyr elətdirir, gətirir. Biz oxumuruq, Allah deyir ki, pul da var bu surədə. Gələ pul olsun da biz oxuyaq. Pul nədir? Deyirlər, Vaqiyə surəsi oxuyana ruzu verərəm, tez qaçırıq Quran oxumağa. Bizi qiyamət maraqlandırır axı. Ona görə deyir, eybi yoxdur. Sən oxu, qiyaməti yadva sal, işin nizamlansın, daxilin nizamlansın, pul da göndərərəm ki, daha yaxşı uşaq, dağıllı uşaqdır, buna pul da verir. Daxirəti yadına salır, buna pul da göndərir. Pulun hesabına bəlkə oxuyaq, oxumuruq, heç o da nəsə, ona da inanmıraq ki, ruz Allahın əlindədir ki, vaqiyə ilə ruzu gələcək. Elə bir biz qazanırıq axı. Ona görə heç o da bizi yerimizdən tərpətmir. Hər gün deyir, Vaqiyə surəsini oxu. Vaqiyə surəsini oxu. Hər gecə yatmamışdan deyirəm, vay, qiyamət var qarşıda. Belə bir proqramın olsun ki, qiyamət hər gün yadına düşsün. Ki, unutmayasan. Bilirsiniz, insan unutqan varlıqdır. Unutqan yaranıb. Gördünüz Allah o günahkarlara nə cavab verdi? Demədi, siz inanmadınız. Demədi, siz bilmirdiniz. Demədi, siz anlamırdınız. Dedi, siz unutdunuz. Bima nəsitum, unutduğunuza görə bu günə düşdünüz. Deməli, yada salmağa ehtiyac var. Yada salmaq üçün gündəlik proqram olmalıdır. Hər gün neçə dəqiqə, saat neçədə mən ahirəti yadıma salacam. İlahi, nəyə yadımızdan çıxdı da, canın çıxardı, elə yaşayardın ki, yadından çıxmasın. Canın çıxardı, belə yaşayardın. Bundan sonra bir üstündə pis, ya pis söz Allah deməzə, yəni ağrılı bir sözdür. Haza inna nəsinakum. Deyir, indi biz də sizi yaddan çıxartdıq. Siz bizi unutdunuz, mən də sizi yaddan çıxartdım. İnanın, deyirlər, bu söz əzabın özündən betərdi. Cəhənnəm odundan betərdi. Səni yaradan rəhimli Allah deyir ki, indi sən mənim yadımdan çıxmısan. Sən çağırırsan, mən sənin səsini eşitmirəm. Nə qədər duelə xeyri yoxdur. Neyi niyə unutmayaq? Proqramla yaşayaq. Bir dəqiqə evə gedin, bu televizoru söndürün, xahiş edirəm. Söndürün, səsi gəlməsin. Otur özünlə də bir neçə dəqiqə özünlə otur. Ay insan, özvə, dal, daxilvə. Buna ehtiyacım var. Bəsdir doldu qulaqlarımız kənardan müxtəlif şeylərlə. Hər gün deyirəm, hər gün. İnsan belədir. Hər gün yada salmasa yaddan çıxacaq. Hər gün özünlə xəlvətin olsun. Hər gün özünlə xəlvətin olsun. Hey, öyrəşdirmə özünü ki, səni kənardan yönəltsinlər. Verilişlər, filmlər, başqa şeylər səni kənardan. Moizələr hətta. Moizənin də bir həddi var. Bir moizəyə qulaq as, eyb yox, bir neçə dəfə qulaq as, nəticə çıxar. Yoxsa diski qoy, çıxar, 10 dənə gündə xütbəyə qulaq as, təmbəlləşirsən, öyrəşirsən ki, kənardan səni yönətsinlər. İçindən bir şey olmalıdır, özünlə xəlvətin olmalıdır, özün öz fikrini yönətmək gücündə olmalısın. Valla, çox televizora baxan adamın ixtiyarı əlindən çıxır, fikri ixtiyarı əlindən çıxır. Günaha baxmasın, harama baxmır, halala baxır. Bütün günü halal şeylərə baxır. Amma hey kənardan fikrinə istiqamət verirlər. Sosial şəbəkələr də maşallah əlavə olunub, lap günümüz gün deyil bizim. Giriftarçılığımız artıb. Açır daxil olur Facebook-a lenti gəzdikcə, onun statusu, bunun statusu, onun fikri, bunun fikri. Saatdan oradan ora keçir, buradan bura keçir. O da için hərə də öz iç dünyasını qoyub orada. Bir söz fikrini nə vəziyyətə qoyur o? Onlar insan sosial şəbəkədə olsun, bəlli bir saatda, bəlli bir dəqiqədə, müəyyən bir vaxt həddində. İnsanın həyatı nə qədər sönüyü olmalıdır ki, kənarda əyləncə axtarsın özünə. Neyiniyim, biri məni sevindirsin, baxım televizorda nə verirlər, baxım görüm nə. Hey kənardan məni nəsə şadlandırsınlar, əl çalsınlar, oxusunlar ki, mənim keyfim düzəlsin. Bu nə qədər təmbəl və bacarıqsız insandır. Mən sizə bir söz deyim, hətta bütün günü dini filmlərə, dini moizələrə baxmağın da əleyhinəyəm mən. Düzgün deyil bu şey. Öyrəşməyin sizi həmişə kimsə istiqamətləndirsin. Həftədə bir dəfə cüməyə gəlmək vacib kimi bir şeydir. O heç.
vacib kimi. Amma vaizənli nəfsi sözü var. Adam özü-özünün vaizi ola. Bax, bu cəhətdən itiririk biz. Xəlvətimiz olsun. Maşına oturur, radionu açır. Açma da bunu, açma. Yox, ilahilər oxuyurlar, mərsi oxuyurlar. Açma, hər dəqiqədə kənardan özüvə istiqamət götürmə. Evə gəlir televizor. Bekar olur, açır telefonu görüm, nə yazırlar. Bu nə yaşayışdır, mən soruşuram. Bu nə yaşayışdır, biz yaşayırıq. Bu yaşayışla biz nəyə nail ola bilərik? Bizim hamımızın imanımız da var, məhəbbətimiz də var, eşqimiz də var, hamısı var. Bir şey yoxdur, düzgün həyatımız yoxdur. Düzgün həyat tərzimiz olsa, bu şeylər bizi bir yerə çatdırar. Nizam lazımdır. Problem unutmaqdadır, bilməməkdə deyil. Başqa bir ayədə oxuyum, sözümü bitirirəm və bir dənə əlavə sözüm var, onu da deyim, sözümü bitirirəm. Ləhum əzabun şədid. Onlar üçün ağır əzab var, nə üçün? Biman, nəsu yevməl xisab. Qiyamət gününü unutduqları üçün, deməli unutmaq günahdır. Unutmaq olmaz. Unutmamaq üçün hər gün bir müəyyən saatda özün yadına salmalısın bunu. Hey deyir, unutdur. Biz neyinirik? Ay qəlb, inan, zor güc veririk qəlbə ki, inanmalısan. Bu qədər zor vermək, güc vermək tələb eləmir, iman. Elə bilirsiniz, iman bu qədər, ay Allah, niyə belədir, ay Allah, yox, həyat düzəlməlidir, həyat tənzimlənməlidir. Biz hey nə tərsə zorla özümüzə, qəlbimizə imanı təlqin etməyə çalışırıq, o da alınmır, qəlbin tutumu olmur. İman bu qədər zor demək istəmir, bu qədər güc vermək istəmir. İman üçün gərək düzgün həyat yaşayasan. Həyatımızı tənzimləyək ki, unutmayaq. Bir söz deyim, sözümü bitirim. Bu sözü mən öz sözüm deyil bu söz. Dəyərli alimlərdən birindən eşitmişəm bu sözü. Allahdan da istəyirəm o başa düşdüyüm kimi çatdırmağı da mənə qismət eləsin burada. Bu sözü deyib bitirmək istəyirəm. Deyir ki, dünya bizim qəlblərimizi ovlayır. Razısınız? Bəli. Razı olmaya bilməzsiniz. Razı olmasanız gərək biraz da artıq danışım, sizə sübut edin. Bunu vaxtınız alın. Məcbursuz razı olmağa ki, dünya bizim qəlblərimizi ovlayır. Nə səbəb olur ki, biz dünyaya könül veririk, cənnətə yox? Nə səbəb olur? Hamı nə cavab verəcək, bilirəm. Deyəcək, bu nağdı unisiyə. Nələdir? Cavab aydındır ki, bu nağdı da gözümüzün qabağındadır, unisiyədir, onu deyirlər. O alim deyir ki, mən sizə sübut edirəm ki, bu söz düz söz deyil. Dünyanın nəqd olması bizi azdırmır. Ahirətin də nisi olması bizi azdırmır. Deyir, dünya nəqdi, bəli, görürük. Amma bu da nəqdi ki, dünyanın hər gülünün yanında dikanlar da var. Bəs onu niyə görmürük? Dünya nağdı, bəli, amma təkcə ləzzəti nağdı deyil, əziyyəti də nağdı axı, əzabı da nağdı. Nəyi alladır ki bizi? Dünyanın ləzzəti gözümüzün qarşısındadır, əzabı da gözümüzün qarşısındadır, harası bizim qəlbimizi ovlayır? Dünyanın xəstəliyi, xəstəxanada gedirsən, xəstələr yatır, o da dünyadır, da nağdı dünyadır. Nəyi bizim qəlbimizi ovlayır? Qəza hadisəsi görürsən, yolla gedirsən, görürsən, meyitlər uzanıb da bağışlayın da. Əzizdə az yaşlı uşaqlar da var. Qan içində uzanır. Bu da dünyadır da, nəğd dünya. Nəğdə qalsa, niyə gözəllikləri bizi aldatsın? Bəs bunun yanında bu çirkinlikləri görmürük. Bu nəğd dünyanın zəlzələləri, müsibətləri, müharibələri, qanı, qadası, xəstəlikləri. Bəs bunlar nəğd deyil? Bəs niyə bizi əsir eləyib özünə? Nəğd olduğuna görə... Yeməyi ləzzətlidir, bəli, amma üzr istəyirəm, sonra bir proses var ki, ondan danışırsam ayıbdır da, o da var axı, o da nəqdir da. Ona görə də mənə dünyanın nəqd olmasından deyir danışma, bizim problemimiz bunda deyil. Bəs nəyinə aşıq olmuşsan,
Ahirətə aşıq olmuruq nisiyədir. Nisiyədir, cavan oğlandı, hələ cavandır. Neçə il bundan sonra evlənəcək, indidən onun xəyalı ilə yaşayır, nisiyə deyil. Bəs niyə o nisiyə buna ləzzət verir, onun xəyalı buna ləzzət verir? Nisiyə bir şeyin xəyalı, inanın onun xəyalı ailənin özündən daha gözəldir, onun həyatında hələ qurur. Hələ ağzı dilləri isti yerdədir. Elə bilir, xoş xəyallarla yaşayır. Deməli, bu alim deyir, bu mənim sözüm deyil. Xoşuma gələn sözü dedim sizə bugün, deyim, mövzuya aiddir. Məsələ nəqd nisiyə olmaqda deyil, burada baş verir hər şey. Bax, burada, əlimlə göstərirəm. Burada, burada baş verir. Dünyanın özü yox, xəyalı bizi özünə valeh edir. Nəqdi yox. Xəyalı özünə valeh edir. Dünyanın özü yox, xəyalı bizi xarab edir. Biz nəqd dünyaya aşiq deyilik. Dünya barədə qurduğumuz xəyallara aşiqik o nisiyə elə. O real dünya deyil. O xəyallar bizi aparır. Məsələnin həllidir ki, bax, bunu yenə də işarə ilə deyirəm. Düşüncəmizi axirətə yönəldək ki, ona bağlanaq, onu yad eləyək. Bu nəqd dünya ki, gözümüzün qarşısındadır, özü bizi aldatmır, xəyalı aldadır. O nisiyə adlandırdığımız axirətə diqqət yönəltsək, o olacaq real bizim üçün. Çünki orada doğrudan da könül bağlamalı şeylər çoxdur axı. Burada bir neymətin yanında 100 əzab var, orada neymətin özü var. Onun üçün bir proqram lazımdır. Gündə Quran oxu, Quran ayələri səni o mənzildən bu mənzilə aparsın, fikrin düzəlsə, xəyalın düzəlsə, diqqətin yönəlsə, nəqd dünya səni aldatmayacaq. Çünki bunun nəqdliyi gözəlliyində deyil. Əsir yesir olub dünyaya görür, bugün vəzifədədir, sabah hər şey əlindən çıxıb. Bir anın içində evi yandı, bir anın içində ailəsini itirdi. Bunda hamısı dünyada.